Bugün Azərbaycan musiqisi deyəndə onun ifası, onun ifasında eşitdiyimiz mahnılar təbii ki yada düşür. Həqiqətən də çox böyük sənətkar idi. Onun yaradıcılığı barədə nə qədər danışsaq, nə qədər göstərsək, onun təkrarsız ifasını eşidəndə artıq insan susmaq istəyir, sadəcə dinləmək istəyir. Mənə elə gəlir ki, elə onun ifası özü haqqında, sənəti haqqında hər bir sözü deyir. Söhbət təbii ki, görkəmli Azərbaycan ifaçısı Müslüm Maqamayevdən gedir. Bugün Müslüm Maqamayevin xatirə günüdür. Səhər çağında Müslüm Maqamayev yaradıcılığına müraciət edib, onun təkrarsız və bənzərsiz yaradıcılığından danışacağıq. Azərbaycan bəstəkarı, dirijor, pedaqoq, folklorşünas, ictimai xadim, Azərbaycan klassik musiqisinin təsisçilərindən biri, Azərbaycan musiqisində Avropa stilində ilk operanın müəllifi, Azərbaycan SSRİ əməkdar incəsənət xadimi Müslüm Maqamayev Azərbaycan professional musiqisinin klassikidir. Sənətkarın musiqi tariximizdə müstəsna yeri, opera, simfonik musiqi, kütləvi mahnı janrının yaranması və inkişafı sahəsində misilsiz rolu var. Hələ seminariyada təhsil aldığı illərdə Müslüm Maqamayev Azərbaycan xalq mahnılarının gözəl melodikliyini, rəqsləri, muğamat və aşıq musiqisinin dəyərini dərk edərək Azərbaycan folklorunu dərindən öyrənməyə başlayıb. Onun tələbəlik illərində nota köçürdüyü xalq musiqisi işləmələri diploma layiq görülüb. Müslümün ilk bəstəkar yazıları da həmin vaxta başlayıb. O, həmçinin kino və dramatik teatr üçün ilk musiqi yazan bəstəkarlardan biri olub. Azərbaycan musiqili teatrının əsasını qoyan Üzeyir Hacıbəyli öz ətrafına Müslüm Maqamayev daxil olmaqla bir çox həmfikirləri toplayır. Fəaliyyətə öncə Azərbaycan musiqili teatrının təşkilatçısı və dirijoru kimi başlayan Müslüm Maqamayev opera repertuarını yaratmaq uğrunda mübarizə aparır. Həmin dövrdə o, Şah İsmail operasının yaradıcısı kimi də böyük şöhrət qazanır. Melodik zənginliyi, emosional və dramatik kontrastlığı ilə fərqlənən Şah İsmail operası Azərbaycan musiqi teatrının parlaq bir səhifəsidir. Uzun sürən yaradıcılıq axtarışlarından sonra bəstəkar yaradıcılığının ən yüksək nailiyyəti olan Nərgiz operasını yazır. Nərgiz operası Azərbaycan opera sənətinin uğuru idi. Ümumiyyətlə, Müslüm Maqamayev yaradıcılığında Şah İsmaildan sonra Nərgiz operasının yüksək sənət mərhələsi kimi tarixi əhəmiyyəti var. İstedadlı bəstəkarın fədakar yaradıcılıq həyatı, axtarışları, tapıntıları Azərbaycan musiqi mədəniyyətinə dəyərli töhfələr verib. 28 iyul dahi Müslüm Maqamayevin xatirə günüdür. Bəli, biz nə qədər Müslüm Maqamayev yaradıcılığından danışsaq, bir o qədər də az da onun ifaları bugün də gənclərimiz tərəfindən yenidən onlara müraciət olunur. Əlbəttə ki, Müslüm Maqamayev böyük bir məktəbidir və bu məktəb bugün də yaşayır.